Ermənilərin bastırdıqları minalar təhlükə saçmaqda davam edir. Suqovuşanda daha bir mina partladı. Bu barədə az sonra ətraflı məlumat verəcəyər. Vaxtınız xeyr olsun, dəyərli izləyicilərimiz. Xəbər bələdçiniz Səbinə Qafarovadır. Əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev Azərbaycanın etibarlı tərəfdaş olduğunu sübut etdi. Bulqaristan prezidenti ölkəmizin Avropadakı rolundan danışdı. İrəvanda Nemesis abidəsinin açılmasını pisləyirik. Xarici İşlər Naziri bəyanat yaydı. Qarabağda daha bir mina partladı. Beynəlxalq təşkilatın əməkdaşı yaralandı. Anonslarımızı izlədik, indi isə daha ətraflı. Xəbər verdiyimiz kimi dünən Sofiyada Bulqaristan, Rumıniya, Macaristan, Slovakiya və Azərbaycan arasında əməkdaşlığın təşviqi ilə bağlı anlaşma memorandumu imzalanıb. Prezident İlham Əliyev ölkəmizin Avropa üçün etibarlı tərəfdaş olduğunu bildirib. Dövlət başçısı köhnə qitəyə əsas ixrac məhsullarımızdan da söz açıb. Mən həmçinin sizə bildirmək istərdim ki, təbii qaz Azərbaycanın Avropaya ixrac etdiyi yeganə enerji məhsulu deyil. 20 ildən artıqdır ki, biz xam nefti ixrac edən iri təchizatçı kimi etibarlı tərəfdaşıq. Neft kimya məhsulları və elektrik enerjisi həmçinin ixracımızın bir hissəsidir. Mən həmçinin enerji inkişaf yolunu xatırlatdığına görə Slovakiyanın nazirinə təşəkkürümü bildirmək istəyirəm. Tam həqiqətdir ki, Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra 3 ildən az müddətdə 1994-cü ildə müqavilə imzaladı. Sonradan həmin müqavilə 20-ci əsrin müqaviləsi adlandırıldı. Ölkəmiz ilk dəfə olaraq Xəzər dənizində nefti hasil və ixrac etmək məqsədi ilə xarici neft şirkətlərini dəvət etdi. Bir sözlə, bugün biz 21-ci əsrin layihəsini həyata keçiririk və onun miqyası genişlənir. Prezident İlham Əliyev həmçinin ölkəmizin enerji ehtiyatları bu istiqamətdə imzalanan kontaktların icra vəziyyəti barədə məlumat verib. Dövlət başçısı Avrasiyanın enerji xəritəsinin yenidən cızıldığını da diqqətə çatdırıb. Enerji sayəsində etibarlı tərəfdaş kimi Azərbaycan bütün hədəflərə nail olmaq üçün bu istiqamətdə addımları davam etdirməyə bir mənalı olaraq hazırdır. Eyni zamanda mən sizə bildirmək istəyirəm ki, 3 əsas enerji infrastrukturu layihəsinin uğurlu tamamlanmasından sonra, yəni 2 neft boru kəməri, biri Xəzərdən Aralıq dənizinə, digər isə Xəzərdən Qara dənizə gedən boru kəməri və uzunluğu 3500 kilometr olan Cənub qaz dəhlizindən sonra, hazırda biz Azərbaycanın bərpa olunan enerjinin istehsalı və ixracı mənbəyinə çevrilməsi üzərində çalışırıq. Azərbaycan 25 gigawattdan artıq bərpa olunan enerjinin istehsalı məqsədi ilə bərpa olunan enerji sahəsində aparıcı beynəlxalq şirkətlərlə müqavilələri və anlaşma memorandumlarını imzalayıb. İlk külək və günəş enerjisi stansiyalarının tikintisi başlayıb. Azərbaycanda bərpa olunan enerjinin hesablanmış potensialı təxminən 200 gigawattdır. Bu həcmə Xəzər dənizinin Azərbaycan sektorunda 157 gigawatt da aiddir. Əlbəttə ki, yaşıl enerjinin əsas ixrac istiqaməti Avropadır. Beləliklə, biz fəal enerji diplomatiyamızı davam etdiririk. Neft mega layihələrindən tutmuş, hazırda qaz, sonra yaşıl hidrogenə qədər layihələr var. Bütün bunlardan əlavə, bizim aramızda güclü ötürmə xətləri olacaq və bu, tamamilə yeni vəziyyət yaradacaq. Bir sözlə, biz Avrasiyanın enerji xəritəsini yenidən cızırıq. Prezident İlham Əliyev Azərbaycanın etibarlı ticarət tərəfdaşı olduğunu sübut etdi. Bunu isə Bulqaristan prezidenti deyib, Rumen Radev ölkəmizin Avropadakı rolundan danışıb. Deyə bilərəm ki, bugünkü uğur əhəmiyyətli dərəcədə Bulqaristanla Azərbaycan arasında etibarlı, uzunmüddətli strateji əməkdaşlıqla əlaqədardır. Son bir ildə bu əməkdaşlıq çox uğurla inkişaf edib və hazırda artıq yeni müstəvidədir.
Prezident Aliyev Azərbaycanın etibarlı ticaret tərəfdaşı olduğunu sübut etdi. 10 ildən artıq müddət bundan əvvəl imzaladığımız müqaviləyə əsasən Bulgaristanın artıq bir ildən çoxdur Azərbaycan tərəfindən etibarlı şəkildə təciz olunduğu faktına əlavə etməli heç nə yoxdur. Bütün global siyasi faktlara baxmayaraq, Azərbaycan müqavilənin şərtlərinə ciddi şəkildə əməl edir. Azərbaycan təkcə Bulqaristanın deyil, həm də Avropa İttifaqının strateji tərəfdaşıdır. Bu, ötən ilin iyulunda Azərbaycanın Avropa Komissiyası ilə enerji sektorunda strateji əməkdaşlığa və xüsusilə Avropa İttifaqına əlavə həcmdə qaz təchizatına dair memorandum imzalaması ilə təsdiq olundu. İşğalçı Ermənistanda hakimiyyətdə kimin olmasından asılı olmayaraq bu ölkənin terrorçu və faşist mahiyyəti dəyişməz olaraq qalır. Ölkədə faşizm ideologiyasının terrorizmin dövlət siyasətinə çevrildiyini təsdiqləyən çox sayılı faktlar mövcuddur. Azərbaycan Demokratik Respublikası və Osmanlı dövlət xadimlərini hədəf alan Nemezis terror əməliyyatına həsr edilən abidə də bunun bariz sübutudur. Xarici İşlər Nazirliyimiz məsələ ilə bağlı bəyanat yayıb. Aprelin 25-də İravanda Nemezis terror əməliyyatına həsr olunmuş abidənin açılmasını qətiyyətlə pisləyirik. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında bildirilib. Bu abidənin Ermənistanın adiyyəti dövlət qurumlarının icazəsi və təsdiqi ilə hazırlanması, habelə açılış mərasimində hakim partiyanın üzvü olan Ermənistan merinin muavini və digər rəsmilərin də iştirakı, Ermənistan tərəfindən terrorçuluq siyasətinin təşviq olunması və tarix boyu həyata keçirdiyi terror əməllərinin təbliğatıdır. Xarici İşlər Nazirliyinin bəyanatı belə deyilir. Tarix boyu radikal erməni qruplarının istifadə etdiyi terrorçuluğun Ermənistanda dövlət səviyyəsində dəstəklənməsi beynəlxalq ictimaiyyət tərəfindən qətiyyətlə qınanmalı, bölgədə sülh və əmin-amanlığın təmin edilməsi üçün Ermənistan tərəfindən terrorçuluq siyasətinə son qoyulmalıdır. Erməni terrorizmi, ekstremizmi, agresiv separatizmi və irqi ayrı-seçkiliyin bütün forma və təzahürlərinə qarşı bir mənalı və ikili standartlardan kənar şəkildə qəti mübarizə aparılmalıdır. Eyni zamanda bildirilib ki, Ermənistanın bu cür addımları bu ölkənin Azərbaycan və Türkiyə ilə davam edən normallaşma danışıqları ilə bağlı iddia etdiyi dırnaqarası səmimiyyətini və xoş iradəsini ciddi sual altına qoyur. Qeyd edək ki, sülh və barışığa aparan yol cinayət və səhvlərin daha çox tərənnüm edilməsindən deyil, bunların etiraf olunmasından keçir, deyə Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda qeyd edilib. Laçın-Xankəndi yolunun başlanğıcında qurulan sərhəd buraxılış məntəqəsində bayraq qaldırılma mərasimi olub. Gəlin həmin qürur verici görüntüləri izləyək. Salam tərəfçilər! Sağ ol! Sizi Azərbaycan-Ermənistan sərhədinin Laçın buraxılış məntəqəsində bayrağın qaldırılması münasibətilə təbrik edirəm! Sağ ol! Polkovnik Alşan bayrağını qaldırır. Oldu. Mühtərəm Prezident, cənab Müzəffər Ali Başkomanda, mövzu edirəm ki, tapşırığınıza uyğun olaraq Azərbaycan-Ermənistan dövlət sərhədində Həkəri çayının üzərindəki körpünün üstündə fəxarət rəmzimiz olan üstrəngli dövlət bayrağımız dalğalanmaqdadır. Bununla da vətən sərhədlərinin bütövlüyü təmin olunmuşdur. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ, Azərbaycan! Torpaqlarımızı görünən düşməndən təmizləsək də görünməyəni hələ də qalır. Belə ki, su qovuşanda baş verən mina partlayışı nəticəsində bir nəfər xəsarət alıb. Tərtərin su qovuşan kəndi istiqamətində minalardan təmizlənməmiş ərazidə mina hadisəsi baş verib. Anamadan verilən məlumata görə piyada əleyhinə minanın partlayışı nəticəsində Beynəlxalq Avrasiya Mətbuat Fondunun sürücüsü 33 yaşlı Xəzər Babaşov xəsarət alıb. O, Bərdə rayon xəstəxanasına yerləşdirilib. Vəziyyəti stabildir. Həyatı təhlükəsi yoxdur.
Qeyd edək ki, Daxili İşlər Nazirliyi hadisə ilə bağlı məlumat yayıb, bildirilib ki, mina partlayışı nəticəsində xəsarət alan Beynəlxalq Avrasiya Mətbuat Fondunun sürücüsü 33 yaşlı Xəzər Babaşov Anama ilə müqavilə əsasında çalışan podratçı şirkəti nümayəndəsidir. Tərtər rayon prokurorluğunda isə hadisə ilə bağlı araşdırmalara başlanılıb. Döyüş hazırlığını daim yüksək səviyyədə saxlamaq üçün ordumuz bir günü belə boşa vermir. Quru qoşunları hərbi hava qüvvələrinin ardınca hava hücumundan müdafiə bölmələrinin də təlimləri başlayıb. Müdafiə Nazirinin təsdiq etdiyi 2023-cü ilin hazırlıq planına əsasən ümumqoşun poligonunda hava hücumundan müdafiə bölmələrində döyüş atışları icra edilib. Məqsəd şəxsi heyətin zenit raket komplekslərini idarə etmə bacarıqlarının təkmilləşdirilməsi və döyüş qabiliyyətinin daha da yüksəldilməsidir. Atış çalışmalarında ASA və S-125 komplekslərinin start mövqeyinə çıxarılması və döyüş tətbiqinə hazırlanması üzrə normativlər yerinə yetirilib. Komplekslərin döyüş heyətləri şərti düşmən hədəflərinin aşkar olunaraq praktika atışlarla məhv edilməsi tapşırıqlarını peşəkarlıqla icra ediblər. Laçın Xankəndi yolundakı ekoloji aksiyanın 136-cı günündəyik. Haqlı etirazlarımız öz yerində ərazi əvvəlki günlərdə olduğu kimi, indi də humanitar xarakterli keçidlər üçün tam açıq vəziyyətdədir. Sərsatlarından etibarən yoldan Rusiya sülh məramlarına məxsus ümumilikdə 36, Beynəlxalq Qızıl Xaç Komitəsinin isə 12 nəqliyyat vasitəsi Xankəndidən Laçın istiqamətinə sərbəst hərəkət edib. Paşinyanla Şarl Mişel arasında telefon danışığı olub, tərəflər Azərbaycan və Ermənistan arasında normallaşma prosesini müzakirə ediblər. Ermənistanın baş naziri Nikol Paşinyanla Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel arasında telefon danışığı olub. Bu barədə hökumət başçısının mətbuat xidmətindən bildirilib. Söhbət zamanı Cənubi Qafqaz regionundakı hərbi siyasi vəziyyət müzakirə edilib. Bölgədə sülhün və stabilliyin təmin edilməsi üçün ardıcıl səylərin zəruriliyi vurğulanıb. Tərəflər həmçinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması üçün aparılan danışıqların gedişatını müzakirə ediblər. Davam edirik. Bu il Teknofest iştirakçıları daha böyük sürprizlərlə qarşılaşacaq. Belə ki, qardaş ölkənin ilk pilotsuz döyüş təyyarəsi Qızıl Elmanı canlı-canlı görmək mümkün olacaq. Türkiyənin ilk pilotsuz döyüş təyyarəsi Bayraktar Qızıl Elman Teknofest 2023-də nümayiş etdiriləcək.
Təyyarə Çorlu Havalimanından havaya qalxıb və təxminən 45 dəqiqə uçuşdan sonra İstanbul Atatürk Havalimanına eniş edib. Məlumata görə təyyarə 27 aprel 1 may tarixlərində təqdim ediləcək. Qeyd edək ki, Türkiyənin ilk pilotsuz döyüş təyyarəsi Bayraktar Qızıl Elma 2021-ci ildə istehsal edilib. Təyyarənin 14 dekabr 2022-ci ildə ilk, 23 yanvar 2023-cü il tarixdə isə ikinci uçuşu uğurla tamamlanıb. Aprelin 25-də Bayraktar Qızıl Elma Tekirdağ vilayətinin Çorlu rayonunda Akınçı Uçuş Tədris və Test Mərkəzində ilk dəfə qol uçuşu həyata keçirib. 8,5 ton uçuş çəkisi və 1500 kilogram yük daşıma qabiliyyəti olan Bayraktar Qızıl Elma 18-20 aprel tarixlərində 4 uçuşla ümumilikdə 8 sınaq uçuşu keçirib və uçuş enmə zolağında aşağı hündürlüklə 630 km/saat sürətlə sınaq manevrləri həyata keçirib. 12 ildən çoxdur ki, davam edən Suriya böhranını müzakirə etmək üçün 4 ölkənin müdafiə nazirləri bir araya gəlib. Moskvada keçirilən görüşdə terror təhdidlərinə qarşı mübarizə, bütün ekstremist qruplarla mübarizə məsələlərinə xüsusi diqqət yetirilib. Moskvada Rusiya, İran, Suriya və Türkiyənin müdafiə nazirləri arasında 4 tərəfli danışıqlar keçirilib. Danışıqlar zamanı Suriyada təhlükəsizliyin möhkəmləndirilməsi və Suriya-Türkiyə münasibətlərinin normallaşdırılması sahəsində əməli addımlar müzakirə edilib. Terror təhdidlərinin bütün təzahürlərinə qarşı mübarizə, Suriyada bütün ekstremist qruplarla mübarizə məsələlərinə xüsusi diqqət yetirilib. Danışıqlardan sonra tərəflər Suriyanın ərazi bütövlüyünü qorumaq istəklərini, Suriyalı qaçqınların vətənlərinə tezliklə qayıtması üçün səylərin gücləndirilməsinin zəruriliyini bir daha təsdiqləyiblər. Müdafiə Nazirlikləri bu formatda keçirilən dialoqun konstruktiv xarakterini Suriyada və bütövlükdə regionda vəziyyətin daha da sabitləşdirilməsi maraqları naminə davam etdirilməsinin vacib olduğunu bildiriblər. Rusiyanın Müdafiə Naziri Sergey Şoygu, İranlı, Suriyalı və Türkiyəli həmkarları ilə iki tərəfli danışıqlar da aparıb. Görüşlər zamanı iki tərəfli əməkdaşlığın aktual məsələləri, o cümlədən qlobal və regional təhlükəsizliyin təmin edilməsinin müxtəlif aspektləri müzakirə olunub. Görünür, Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Bidenın tərəfdarları onun siyasətindən bir o qədər də razı deyil. Demokratların tərəfdarlarının 44% onun ikinci müddətə prezidentliyə namizəd olmasına qarşıdır. Demokratlar partiyasına dəstəkləyən Amerikalı seçicilərin təqribən yarısı ABŞ prezidenti Joe Bidenın 2024-cü il seçkilərindən kənarda qalmasının daha yaxşı olacağını düşünür. Bunu keçirilən son sorğunun nəticələri göstərir. Məlumata görə demokratların tərəfdarlarının 44% Bidenın ikinci müddətə namizəd olmasına qarşıdır. Sorğu həmçinin demokrat seçici kimi qeydiyyata alınan respondentlərin 60%-dən çoxunu 80 yaşlı Bidenin dövlət vəzifəsində işləmək üçün çox qoca olduğunu bildirdiyini üzə çıxarıb. Sorğu Ağ Evin keçmiş rəhbəri Donald Trump'ın 2024-cü il seçkilərində iştirakı ilə bağlı fikirlərini bildirmələri istənən respublikaçı tərəfdarlar arasında da aparılıb. Rəy soruşulanların 34% Trump'ın prezidentlik yarışına qatılmamalı olduğunu bildirib. Sorğu aprelin 22-sindən 24-ünə də olan dövrdə keçirilib. Yəni Bidenın çərşənbə axşamı yenidən seçilmək qərarını rəsmən elan etməsindən əvvəl tamamlanıb. Rusiyada bir gecədə 100-ə yaxın bina yanıb, hadisə baş verən ərazidə yaşayan sakinlər təxliyə edilib. Yanğına səbəb kimi isə müxtəlif versiyalar göstərilir. Rusiyanın Sverdlovsk vilayətinin Sasva kəndində dəhşətli yanğın baş verib. Ümumilikdə yanğın zamanı 92 binaya ziyan dəyib. Onlardan təxminən yarısı yaşayış evidir. Dağıntıların söndürülməsi və təmizlənməsi zamanı bir nəfərin meyti aşkar edilib. Yanğın ərazisindən 27 nəfər, o cümlədən 3 uşaq təxliyə olunub. Təxliyə edilənlər müvəqqəti yaşayış məntəqəsinə yerləşdirilib. Yanğının söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin 2 yanğın söndürən qatarı və 1 helikopteri də daxil olmaqla 120 nəfər və 33 texnika cəlb olunub.
Yanğın vilayetin diğer yaşayış məntiqələrində də müşahidə olunub. Baş verənlərlə bağlı bir neçə versiya üzərində iş aparılır. Yanğının quru otlardan başlaması və ya alovun meşədən gəlməsi ehtimal olunur. Quru otların çox olması səbəbindən yanğın genişlənməkdə davam edir. Saatın əsas xəbərlərini operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşmək ümidi ilə.